Burada deyir, düzdür ki, Fironun cəsədi bu günə qədər qalıb. Qala bilər, qardaşım. Nə qədər keçib üstündən, subhanallah. Qala bilər? Fransadadır? Fransa muzeyində, subhanallah. Hansı ayəni? Əhsən, qardaşım, Fironun cəsədi qalmayıb. Yalandır, boş şeydir. Qala da bilməz. Allah subhanahu və teala o cəsədi qərq edib suda. Firon suda batıb ölüb və salam. Cəsəd yoxdur. O hardasa saxlayıb muzeydə filan. O deyil, Firon deyil qardaşım. O Firon deyil. O ki qaldı ayə. Allah subhanahu və teala deyir ayədə: "Fəl-yəvmə nunəccike bi bədənikə." Bu gün biz sənin bədənini xilas edəcəyik. "Litəkunə limən xəlfəkə ayətən." Səndən sonra gələnlərə ibrət olsun deyə. "Və innə kəsirən minənnəsi an ayətinə ləğafilun." Əksər insanlar bizim ayələrimizdən qafildilər. Təfsir kitablarında Zöhrab, İmam İbni Kəsir, İmam Qurtubi və başqalarında da ola bilsin var. Bu ayənin təfsirində deyiblər ki, sələflərdən varid olub ki, Bənu İsraildən bəziləri Fironun ölməsinə inanmırdı ki, bu ölə bilər. Onda gəldilər Musanın yanına. Allah subhanahu və teala suya, dənizə əmr etdi ki, cəsədini çıxartsın, ruhsuz. Çıxardır, dəniz çıxardır onu. Və o inanmayanlar görürlər orada. Abi, doğrudan da Fironudur bu. Ölüb sən demə. Cəsədi. Deyir Allah subhanahu və teala fikir verir. "Fəl-yəvmə nunəccikə bi bədənikə." Bu gün biz sənin bədənini sahilə çıxartacağıq, yəni dənizdən xilas edəcəyik. Niyə? Litəkuna. Limən xalfəkə. Səndən sonra gələn inanmayanlar yəni. İnanmayanlara ibrət olsun. Görürlər, deyirlər ki, ya Musa ölüb. Şəkkimiz getdi. Ondan sonra suda batır. Yəni o günümüzdə olan, o hətta bəzi şəkillərdə var, səcdə vəziyyətində dözdə. Suyun içində belə, subhanallah. O Firavun deyil. Firavunun cəsədi yoxdur qardaşım, qalmayıb.